Bura işğalçı erməni silahlı qüvvələrinin hədəfinə çevrilən Ağcabədi şəhəridir. Şəhərdəki yaşayış binalarına iki raket düşüb və həyətyanı sahədə dağıntılar əsəb olub. Atılan raketlərin qalan hissələrində yazılan və istehsalçının adını, tarixini göstərən nişanələr mərminin xarici istehsal olduğunu və ermənilərə satıldığını bir daha sübut edir. Düşən mərmi xeyli zərər versə də dinç sakinlər arasından həlak olan yoxdur. Lakin şəhər sakinləri 1994-cü il təvəllüdlü İbrahimov Elşən Mehdoğlu və qardaşı qızı 2015-ci il təvəllüdlü İbrahimova Ayan Rövşən qızı müxtəlif bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Qəfləti gördüm, ateş səsləri gəldi. Bir çöndük baxdaq ki, partlayış, raket partladı, bu vəziyyət qaldı. Qeyd edək ki, düşmən tərəfindən Bərdə, Ağdam, Gəncə, Goranboy, Mingəçevir, Tərtər və digər şəhərlərimiz intensiv artilleriya atəşinə tutulur. Ermənistan silahlı qüvvələrinin hücumları nəticəsində indiyədək 27 mülki şəxs qətlə yetirilib, 141 nəfər isə yaralanıb. Yararsız vəziyyətə düşmüş mülki obyektlərinin sayı 63, yaşayış evlərinin sayı isə 376-dır.